Hörmətli prezident, sənin prezidentin, neft şirkətinin prezidenti çıxış edirdi ki, Azərbaycanın 1997-ci ildən bəri qazılan nefti hazıra dövrə kimi 2 trilyon 860 milyondur. 860 milyon tonu çıxıram. Yəni sədəqə kimi çıxıram kənara. 2 trilyonu vururam 60 qəpiyə. Azərbaycanın büdcəsi 12 trilyon olmalıdır. 12 trilyonda çıxıram sədəqə. Yəni hər bir Azərbaycanın vətəndaşına 10 milyon əhalisi var. 620 min dollar yatır düşür. Təəssüflər olsun ki, 50% iflic, yataq xəstəsi, gənclərin 90% işsiz və dilənməkdədir. İndiyə ki Füzuli rayonundan məcburi köçkün Qarabağ qazisi Şükürov Türkmən ona verilmiş əlillik dərəcəsinin qanunsuz olaraq rüşvət vermədiyi üçün ləğv edildiyini bildirir. Qarabağ müharibəsi zamanı ağır yaralar alan qazi, əvvəlki verilən 3-cü qrup əlillik statusunda onun ağır yaraları ilə mütənasib olmadığını qeyd edir. Mən rütbəli şəxsəm, Füzuli rayonunda doğulmuşam, könüllü olaraq Rusiyadan gəlmişəm, Qarabağda müharibə başlayıb. Getmişəm döyüşə. 17 döyüş keçmişəm, 14 dənə də çəkmə. 12 güllə yarası almışam, az qol yarası. Sol böyün yarım kürəm itmişdi, ayağım da itmişdi. Yəni, prosperomatik şəxsiyyətin pozulması ilə əlbədər. Mənə birinci qrup yox, üçüncü qrup pul vermədiyim üçün, rüşvət vermədiyim üçün. O vaxt ki, VTK-in sədri Məmməd Xasıyev məndən 7000 manat pul istəyirdi. Mən də vermədiyimə görə mənə üçüncü qrup verədilər. Yəni 24 dəfə VTK-də oldum, Bakı Başşəhər VTK-ində. Axır ki, uzun yazışma, pozuşmadan sonra mənə üçüncü qrup əlillik verdilər. Amma 10 il keçdikdən sonra, keçən aydan deyirlər ki, bunlar hamısı dayandırılıb. Niyə? Çünki Oxta Şirəliyevin səhiyyədən xəbəri yoxdur, başı rüşvətə qarışıb. Deməli, verilən əlillərə sədəqə pulun büdcəni çapdılar, taladılar, Azərbaycanın sərbətini məhv elədilər. İndi də əl atıblar Qarabağ əlillərinə, mülki əlillərə, pensiyasını dayandırmaqla, nə bilim, müxtəlif işlərlə. Nədir? Yəni, birbaşa mən, Zakir Həsənovu, Oxta Şirəliyevi, Sahil Babayevi vermişəm məhkəməyə. Və Vladimir Putinə, hörmətli prezident, Türkiyənin prezidenti Rəcəb Təyyub Ərdoğana öz telegramına müraciət etmişəm. Belə bir qanunsuz, rüşvətxor, iyrənç dövlətdə mən yaşamaq istəmirəm. 10 il 6 ay vətənə sədaqətlə xidmət eləmişəm. Onlarda 5 dənə askol yarası hal-hazırda mən əbədi yanımda gəldirəcəm. Hörmətli prezident, sənin prezidentin, neft şirkətinin prezidenti çıxış edirdi ki, Azərbaycanın 1997-ci ildən bəri qazılan nefti hazıra dövrə kimi 2 trilyon 860 milyondur. 860 milyon tonu çıxıram. Yəni sədəqə kimi çıxıram kənara. 2 trilyonu vururam 60 qəpiyə. Azərbaycanın büdcəsi 12 trilyon olmalıdır. 12 trilyonda çıxıram sədəqə. Yəni hər bir Azərbaycanın vətəndaşına 10 milyon əhalisi var. 620 min dollar yatır düşür. Təəssüflər olsun ki, 50% iflic, yataq xəstəsi, gənclərin 90% işsiz və dilənməkdədir. İndiyə kimi mən ağzımı yubub otmuşdum. Baş verən proseslərə yəni müdaxilə etmirdim. İndi axırıncı variant. Mənim əlilliyim 3 gün ərzində yenidən baxılmasa, baxımsız, dəvət etmədən, baxış keçirmədən, Sahil Babayevin, Əmək Əhali Sosial Nazirinin birbaşa təkidi ilə, göstərişi ilə, yəni Qarabağlılara müdaxilə bu vətənə xəyanət deməkdir. Bu iyrəşlik deməkdir, bu biabırçılıq deməkdir, bu soyğunçuluq deməkdir. 3 gün ərzində mənə cavab verməyinizi xahiş edirəm. Ya əgər bu olmazsa, mən göndərmişəm məktublu və telegramlarımı Qarabağlılar adından, cəmiyyət adından və mən müraciət eləmişəm. Ərdoğan və Vladimir Vladimirovçdan mən sığınacaq istəmişəm. Ailə sayım 4 nəfərdir. Mən belə bir qanunsuz dövlətdə yaşamaq istəmirəm. Silah işlətdiyimə görə, 3 gün ərzindən sonra mən silah işlətdiyimə görə də Oxta Şirəliyevin Azərbaycanın səhiyyəsindən heç bir damcı belə nol dərəcədə olsun xəbəri yoxdur. Bütün
xəstəxanaların həkimləri, bütün xəstəxanalarda baş verən prosesdə mənim oğlum ağır qəza keçirdi. Mən xəstəxanada oldum 10 gün. Nə baş verir? Rüşvətsiz, hətta ağrı kəsici qəbul şöbəsində iynə əlini civara atmasan, soyulmasan, talanmasan, bir dimidur olub heç bir həkim vurmur, heç bir yardım göstərilmir. Hamısı üzdə, yalan, maska. Sahil Babayev kimdir? Təhsil Nazirliyindən çıxarıldı, aparıldı, qoyuldu əmək əhalinin sosial naziri. Bu gülüş və iyrəkdir. Xahiş edirəm, mənim səsimə səs verən Qarabağ qaziləri, ayağa qalxın. Bizə qarşı xəyanət, təcavüz baş alıb getməkdədir. Mən birbaşa prezidentə müraciət edirəm. 3 gün ərzində mənə cavab verəsiniz. Əgər bu verilməsə, mən başqa fikirdəyəm, başqa çıxışlara çıxış edəcəm. Bu qədər.